16.500-ə dostlar, belə iki otaq evimiz çıxıb satışa, ucuz evlər. Çoxsu bizdədir, bilirsiniz də yəni. Belə deyək, bir də ki, mən bəzi evlərə deyirəm, axı ofis pulu almıram. Yəni özümüzə aid evlər olur onda. Bu evdən də ofis pulu almıram. Yəni müştərilər rahat gəlin, sizdən ofis pulu istəmirəm. İşığın sayğacı var. Yoluna məsafəsini göstərim. Yəni yaşayışlı bir yerdədir. Və yolla da məsafəsi var, maşınlar keçir. 156 nömrəli marşrut Əcəmiyə gedir. 567 nömrəli marşrut da avtovağzala gedir buradan. Megastorun, Araz Marketin yaxınlığıdır. Məktəb də var. Çıxdın yolda məktəb 16.500-dir qiyməti. Həyətsizdir, belə küçəsi amma var. Yəni aşağıda belə deyək, iki dənə ev var. Bir də burada yəni evin həyəti yoxdur da. Girişdə belə hamam sanzeldir. Hamam sanzeldir. Girişdə bax bu qaydada. Belə iki dənə də otaqlardır. Bir otaq buradadır. Belə. Qoşa daşdır, bax gördüyünüz kimi qoşa daş remont olunub. 16.500-dür. Real alıcıya endirim də eləyərik. Zəng vurun, əlaqə saxlayın. İşığın sayğacı var, suyu var, mərkəzi kanalizasiyası var. Sağ olun, salamat qalın.